Mən pezavuz getirdim. Mənim beynim yanıdır, qıç da deyil. Çox oldu. Nəyi sənə təşkil edəcəm? Bu olay apologiyası deyildi, orada qalmaq. Hə. Sağ ol. Sağ olun. Get. Videomuza keçməmişdən qabaq sizə bu videonun sponsoru olan MOSFET saytı haqqında danışmaq istəyirəm. MOSFET yüzlərcə yox, hətta minlərcə insanları qazandırır. Siz də qazanmaq istəyirsinizsə, altdakı biodakı linkə daxil olaraq MOSFET-dən qeydiyyatdan keçərək böyüsü 50 manata qədər bonus əldə edin. Məncə öz şansınızı qaçırmayın. MOSFET-də qazanmağa elə indicə başlayın. İşləyəm. Hər ki salam dostlar, yenə işlərimizdə sorumuza çıxmışıq. Gün batırıcı qutardı. Hər kəsə salam dostlar, yenə şəhərimizə sorğumuza çıxmışıq. Sorğumuz belə olacaq ki, görmək istəmədiyiniz nəyə görmüsünüz? Videomuza keçməmişdən qabaq kanala hətta abunə olmağı və Instagram hesabımıza takib atmağı harısa çıxacaq. Bir də videolarımızı bəyənməyi unutmayaq. Şərh bölməsində də Hüseyin yazın. Kim ən sevdiyi qardaş məndə. Şərh bölməsində də Hüseyin Kemal. Şərh bölməsində də fikirlərinizi yaza bilərsiniz. Nə videosu çəkək, nə sualı verək. Ən əsası videonu bəyənin, şərh bildirin. Kəsəllər. Bu videoda keçdi videomuz. Aytaç xanım, görmək istəmədiyiniz nəyə görmüsünüz həyatda? Müəllimlər. Aslan, görmək istəmədiyin nəyə görmüsən? Sevdiyimin toyun. Elnur, həyatda görmək istəmədiyin nəyə görmüsən? Nə görmüşəm ora, anamın ağına çatsın. Sən ey mənim dərdimə dərman ana, səs və könül. Elgün, həyatda görmək istəmədin nəyə görmüsən? Yaxşılıq gözləyirdim, pisti gördüm. Uxta, görmək istəmədin həyatda nəyə görmüsən? Qardaşım, sevdiyim qızın yəni, yol qəzasını görmüşəm, yəni, çıxmayacaq da yəni, yadımdan da. İnşallah hər şey düzələr, yəqin ki, yaddaşı da inşallah özünə qayıdar. Samirə xanım, görmək istəmədiniz nəyə görmüşsə həyatda? Yaxın dostumu, xoşuma gələn oğlanla. Ceyhun. Ceyhun, görmək istəmədiyin nəyə görmüşsən bu həyatda? Görmək istəmədiyim... Ha, burad. Görmək istəmədiyim hər şeyi görmüşəm də bu həyatda. Cavid qaqa. Cavid, görmək istəmədiyin nəyə görmüsən həyatda? Bu həyatda bir dənə şey var, onu görmək istəməmişəm, o da anamın göz yaşıdır. Ana həyat yorur məni, ürəyimdən vurur məni, var ümidim yıxıb. Hüseyin, görmək istəməyibdə gördüyün şey nədə həyatda? Gördüyüm şey... Evdəki namusunu qoruyub, çöldəkinin namusuna ilişənlər. Ruslan, görmək istəmədiyiniz nəyə görmüşsünüz qızı? Görmək istəmədiyiniz nəyə görmüşəm? Qarabağda salqalan ermənilərə. Niyə? Çünki bu olay apologiyası deyildi, orada qalmaq. Orada bizim torpağımızdır. Görmək istəmədiyinizdə gördüyünüz şey nədə həyatda? Görmək istəmədiyim bu geyimlərdir, keçimlərdir. Çölə çıxırsan başlanır, gözləyin asılı. Çölə çıxmalı deyil. Gərək bütün gün evdə da durmasın. Allah millətimi idarə eləsin. Bəli, görmək istəmədiyiniz nəyə görmüsə həyatda? Görmək istəmədiyim bu dəqiqə o qədər şey var ki burada. Nə? Nəyi sənə təşkil edəcəm? Rolf, görmək istəmədiyin nəyə görmüsən həyatda? Görmək istəmədiyim, yaxınlamdan görmədiyim hörmətsizliyi görmək istəmirdim, amma gördüm. Adım Kənan. Kənan, görmək istəmədiyin nəyə görmüsən həyatda? Qardaş edeyim insan mənə səhv çıxıb bu həyatda. Səhv hərəkət törədi. Yox? Bəli. Sağ ol. Bəli dostlar, bugünkü videomuz da sonuna gəlib çatdıq. Siz də altdan kanalımıza abunə olmağı və Instagram hesabımıza takib atmağı unutmayın. Videonun altında da şərh bölməsində nə çəkmək istədiyimizi yaza bilərsiniz. Siz nə yazsaq, siz onu insanı çəkək. Bir də nə deyim abi, vəsə? Kanala da abunə olsunlar. Fikirlərinizi şərh bölməsində yazın. Gələn çəkişlərdə inşallah görüşərdək.
Krodman şirkətinə də daxil oldum. Sağ olun. Elgün, görmək istəmədiyin nəyə görmüşsən həyatda? Yaxşılıq gözlədiyin. Adınız nə idi? Sağ ol. Görmək istəməyib də gördüyün şey nədə həyatda? Allah Allah, bu nə yer işdir? Crowd 1. Crowd 1 bax.